Zaur Qəriboğlu ilə siyasi reaksiya. Hər vaxtınız xeyir, əziz dostlar, dəyərli izləyicilər. Reaksiya TV-nin efirində siyasi reaksiyada hamınızı salamlayıram və öncədən xahiş edirəm ki, yayımımızı bəyənib paylaşasınız. Biz bugün gündəmin mövzularını müzakirə edəcəyik Real Partiyasının icra katibi Natiq Cəfərli ilə. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gördük. Natiq bəy, öncə istəyirəm başlayaq Ermənistanda müxalifət iqtidar konfliktinin davam etməsindən. Sizcə bu nə ilə nəticələnəcək? Əslində səngiməyə doğru gedir və yəni proqnozlaşdırılan kimi böyük bir dalğaya çevrilmədi. Hətta Pop Qapon, hansı ki keşiş siyasətçi donuna geyinib xalqı ayağa qaldırmaq istəyirdi, Ermənistanın keçmiş liderləri ilə görüşən kimi prosesin sönməyə doğru getməsi aydın göründü. Köçəryanla görüşdü, Sarkisyanın deputatları ilə görüşdü və əhali bunları qəbul etmir. Əhali qəbul etmədiyinə görə artıq ikinci mitingə birincidən daha az adam gəldi, üçüncüyə laf az adam gəldi, dördüncü miting isə ləğv edildi və elan etdi ki, mən geri qayıdıram, tavuşa qayıdıram. İndi bu növbəti bazar gününə bir miting təyin eləyiblər və çalışacaqlar ki, bütün resurslarını işə salıb o mitingə insanları gətirsinlər. Amma Ermənistan hakimiyyətinin rahat davranışından belə məlum olur ki, artıq o məsələdə bir təhlükə hiss eləmirlər, təhlükə görmürlər. Çünki hamıya da məlum idi ki, o hərəkatı başladan Rusiya idi. Çünki Eçmədzindəki adamları vasitəsilə hərəkatı başlatdı. Çünki nə Köçəryanın, nə Sarkisyanın xalqa bir çağırış etməyə üzvləri yoxdur. Xalq bunları qəbul etmir. Ona görə də keşiş vasitəsilə bu hərəkəti başlatdılar və elə bir deadline qurmuşdular ki, zamanlama qurmuşdular ki, Paşinyan Moskvaya gedən zamana saldılar əsas mitingi və əsas toplantını İrəvan küçələrində. Və Moskva görüşü də ən azından Rusiya tərəfinin açıqlamalarından belə məlum olur ki, pozitiv keçib kifayət qədər. Rusiya üçün də, Ermənistan üçün də. Belə çıxır ki, Rusiyanın artıq, belə deyək də, Paşinyanı dəyişmək və ona cəhd etmək kimi fikirləri hələ ki yenidən ertələndi. Demirəm, bu tamamilə kənara qoyuldu, yox. Amma ertələndi, çünki Moskva da anlayır ki, bugünkü vəziyyətdə erməni cəmiyyətində ruspərəstin hakimiyyətə gətirmək çox çətindir. Demək olar ki, mümkünsüzdür. Hə, ordunun gücü ilə, çevrilişlə, hərbiçilərin qucağında necə deyərlər, kimisə gətirib ora otuzdura bilərdilər. Amma insanlar qəbul etməz, çünki Azərbaycanın atdığı addımlar, Azərbaycanın regionda yeni reallığın yaradılması ona səbəb oldu ki, erməni cəmiyyəti anti-Rusiya əhval ruhiyyəsinə büründü. Bugün sorğular keçirsələr 90-95% Rusiyanı günahlandırır ki, bizi qorumadı, türklərin qabağından qaçdı, Türkiyə güzəşdə getdi, Qarabağ ermənilərini satdı. Yəni bu ittihamlar artıq erməni cəmiyyətində kifayət qədər oturuşmuş bir ittihamlardır. Ona görə də Paşinyanı lap dəyişmək istəsə belə tam ruspərəst bir qüvvə ilə dəyişə bilməyəcəyini anladı. Bundan sonraki, Paşinyandan sonraki gələn liderin daha çox qərbpərəst olması ehtimalının daha yüksək olduğunu başa düşdü. Ona görə də Paşinyana təzyiq edərək güzəşlər əldə etməyin mümkünlüyünü də gördü. Necə ki, biz bunu son Moskva səfərində də gördük. Paşinyan səfərdən qabaq çox, belə deyək də, odlu alovlu açıqlamalar verirdi. Amma Moskvada getdi, İran sərhəddində də, Türkiyə sərhəddində də Rus qoşunlarının uzun müddət, hətta 44-cü ilə qədər qalması ilə bağlı məsələni təsdiqlədi və Rusiya tərəfinin də çox maraqlı açıqlaması oldu və erməni tərəfi bunu təqzib etmədi. Həm Zaxarova, həm Peskov dedi ki, erməni tərəfinin xahişinə görə Rus qoşunları İran və Türkiyə sərhəddində qaldı. Yəni, faktiki olaraq bunu təqzib də eləmədilər. Çox güman ki, əsas hədəflərdən biri həm Türkiyə, həm İran sərhəddində Rusiyanın qoşunlarının qalması idi ki, Paşinyan da buna təzyiqdən sonra, keşiş vasitəsi olan təzyiqdən sonra rahatlıqla razılıq verdi. Və indi ona görə də bu hərəkətin hansısa bir ciddi nəticələr doğuracağına inanmıram və düşünmürəm. Və Paşinyan da dedi ki, 26-cı ildə seçkilərdir, gedin hazırlaşın, gəlin seçkiləri udun, ondan sonra mən istefa verəcəm. Yəni, öz könüllü şəkildə, öz xoşu ilə Paşinyan istefaya gedən oxşamış. Deməli, bu ərəfədə, elə bu indilərdə bu ərəfədə Ermənistan Müdafiə Naziri Papikyan sərhədimizə gəlib. Sizcə bu səfər nəyə hesablanıb sərhədə gəlmək? Əslində, Azərbaycan tərəfdən daha çox biz erməni mətbuatından məlumat alırıq. Bu, Azərbaycanın bir dövlət stilidir də, necə deyərlər. Məsələləri həll etmədən, mən belə başa düşürəm ki, çox zaman açıqlamalar verilmir. Tam həll olunandan sonra açıqlamalar verilir. Dünən axşam saatlarına yaxın, günortadan sonra erməni mətbuatında belə bir məlumat yayıldı ki,
delimitasiya ilə bağlı maneələr yaradılır. Hətta Tavuş rayonunun, yəni bölgəsinin rəsmilərinin maşınlarını belə yandırmaq istəyib erməni ixtişaşçıları. Ona görə də düşünürəm ki, bu məsələ ilə əlaqəlidir onun gəlməsi və orada kommunikasiyaların çəkilməsi ilə bağlı, delimitasiya ilə bağlı ümumi bir razılaşma var. Və Paşinyanın da açıqlaması var ki, məsələləri demək olar ki, böyük ölçüdə razılaşdırmışıq və Ermənistanın müstəqilliyini qorumuşuq. Bu belə təqdim eləyir məsələni. Orada bir neçə bölgə və həssas məsələ qalmışdı. Bir, kilsənin yanından keçəcək sərhəd xətti, bir də yeni tikilən məktəb var o kənddə. Həmin məktəblə bağlı həssas məsələlər var idi. Mən belə başa düşdüm ki, Azərbaycan tərəfi də məsələləri çox da böyütmədən, o ümumi güzəşlər və razılıq şəraitində bu məsələləri həll edib. Sadəcə Ermənistan tərəfi, Azərbaycan tərəfindən dirəklər bastırılıb, erməni tərəfindən bastırılması yeni dirəklərə maneçilik yaradırdı erməni əhalisi, o kənd əhalisi. O Müdafiə Nazirliyinin ora gəlməsi yəqin ki, o yeni kommunikasiya xətləri ilə bağlıdır. Çünki Ermənistan-Azərbaycan arasında sərhəd dirəklərindən əlavə çox güman ki, böyük, uzun illər neytral zona da olacaq. Heç kim demir ki, və bu mümkün də deyil ki, bugün yəni sərhəd delimitasiya, demarkasiya olsunsa və orada gediş-gəliş olacaq. Bu çətin görünür açığı, yəni çox uzun zaman lazım olacaq. Ona görə bir neytral palasa lazımdır, bir neytral bölgə lazımdır. Neytral bölgədə hərbçilər yeni istehkamlar qurmalıdır. Yəqin ki, Müdafiə Nazirinin səfəri də onunla əlaqəlidir daha çox. Əziz dostlar, dəyərli izləyicilər, yayını bəyəni paylaşaq və canlı çat bölümündə də fikirlərinizi yaza bilərsiniz. Deməli, Natiq bəy, son günlərin dünya gündəmi. Bəli. İran prezidenti, Xarici İşlər Naziri və bir neçə dövlət rəsmisinin helikopter qəzasında həlak olması ilə bağlıdır və həm də bu qəza Azərbaycanla sərhəddə görüşdən sonra baş verdi. Bu barədə istəyərdim sizin fikirlərinizi alın, xüsusilə o görüş barədə və görüşdən sonra bu qəza. Bu qəzadırmı, yoxsa sui-qəsd idimi, yoxsa çevrilişə cəhdimi dövlət çevrilişinə İranda, nə idi sizcə? Əslində, bununla bağlı o qədər yazılıb, çizilib ki, son 48 saatda dünya mətbuatı da kifayət qədər eninə boyuna yazır bu haqda. İran daxilində də ciddi belə deyək, qruplaşmaların kəskinləşdiyini görürük. Çünki rəisi bir tək prezident deyildi, həm də ali dini lider vəzifəsinə əsas namizədidir. Bəli. Və hətta deyilənə görə Qərb mətbuatı Foreign Policy də yazmışdı bir neçə ay bundan öncə ki, indiki ali dini lider də seçimini onun üzərində daha çox fokuslayıb, çünki kifayət qədər böyük nüfuzu var. Amma elə mühafizəkarların içində də ali dini liderin rəisi olmasını istəməyənlər də var idi. Hətta Xomeyninin oğlu adı tez-tez hallanırdı bu yöndə. Belə Müştəba. Bəli. Bu şəxslər, bəzi şəxslər var idi ki, rəisinin o posta görmək istəmirdilər. Hətta mühafizəkar olsalar belə. Niyə? Çünki İranın sistemi aydındır da, orada prezident deyil, baş nazirdir, icraçıdır. Bütün hakimiyyət ali dini liderin əlində cəmləşib. Əsasən də ordu, təhlükəsizlik, xarici siyasət, yəni dövlətin can damarları, hətta iqtisadi mərkəzi bank, dövlətin can damarları ali dini liderin əlindədir və onun təsdiqi olmadan deputat seçilmək olmaz. Onun təsdiqi olmadan prezidentliyə namizəd olmaq olmaz və yaxud da deputatlığa namizəd olmaq olmaz. Ona görə o qədər böyük bir hakimiyyəti əlində cəmləyib ki, həmin vəzifənin özü. O vəzifəyə istənilən şəxsin gəlməsi İranın taleyini də dəyişdirə bilər. Ona görə mühafizəkarların özləri belə onu tez-tez sızmalar olurdu xarici mətbuatda. Elə mühafizəkarların özləri tərəfindən ötürülmüş məlumatlar olurdu ki, bu Amerika ilə yaxındır, Amerika ilə gizli danışıqlar aparır. Britaniya ilə gizli danışıqlar aparır, Fransanın çox yaxın müttəfiqidir, Fransa ilə əlaqələri var və mühafizəkarlar bunun, belə deyək də, qərb yönümlü olduğunu üzə vuraraq ali dini lider vəzifəsinə qarşını kəsməyə çalışırdılar. Ona görə də bu hadisə İran daxilində daha çox səsküyə səbəb olacaq, necə ki olur, nəinki xaricdə. İran tərəfdən hamı gözlənti ondan ibarət idi ki, ilk açıqlama nə olacaq? Onlar da texniki bir qəza olduğunu elan etdilər. Amma burada Zaur bəy bir məsələ var da. Hətta bir anlıq düşünsək ki, kənardan müdaxilə ola bilər. İran bunu heç vaxt elan eləməz. Eləməz deyirsən. Bəli.
Niyə? Çünki bu kazus bellidir. Bu müharibə üçün əsasdır. Əgər elan eləsəydi ki, məsələn, filan ölkə eləyib, o ölkə müharibə elan eləməli idi. İran isə çox belə maraqlı bir mövqə qurub özünə. Açıq müharibədə İsrailə də, Amerikaya da, yəni qərb dövlətlərinə ucuzacağı açıq aydın. Yəni açıq müharibədə qalib gəlməsi mümkün deyil. Amma bu 10 il, 15 il ərzində proksi güclər qurub İraqda, Liviyada, Livanda, Fələstinin özündə və yaxud da Yəməndə o proksi güclər vasitəsilə öz siyasətini başqa əllər vasitəsilə həyata keçirir. İstəyir terror olsun, hücum olsun, hansısa təhdidlər olsun. İndi bu daha çox effekt verdiyini düşünür İranın indiki rəhbərliyi. Düşünürlər ki, bu daha effektiv yoldur. Faktiki biz yoxuq, yəni biz arxa plandayıq, amma ön planda olanlar biz deyə bilmədiyimizi deyir, biz edə bilmədiyimizi edir. Nə mənada? Məsələn, Xusilər İran adına iş gördüklərini heç kim belə şübhə eləmir. Amma məsələn, İran açıq-aşkar Qırmızı dənizdə gəmi vura bilməz. Nə Britaniyanın, nə Amerikanın, nə İsrailin gəmisini vura bilməz, bu müharibəyə gətirib çıxara bilər. Amma Xusilər vurur, dronla vurur, topla vurur, raketla vurur, heç kim də heç nə demir. Çünki üstlərinə gələndə deyirlər ki, kim bizi tanıyırsınız, tanımırsınız. Biz dövlət kimi tanımırıq, qruplaşmayıq, öz ideallarımız uğrunda mübarizə aparırıq. İrana da deyəndə deyir, İran deyir ki, sübut elə ki, mənəm. Mən deyiləm, baxı, başqalarıdır. Amma faktiki silahını da, pulunu da İrandan verir. Ona görə də hətta kənardan müdaxilə olsaydı belə, bu əgər kazus belli, yəni müharibəyə əsas yaradıb və birbaşa toqquşmaya səbəb olacaqdırsa belə, İran bunu açıqlamazdı. İran bunu açıqlamazdı, mən buna əminəm. İkinci bir məsələ, üzr istəyirəm, fikrimi də tamamlayayım. İkinci bir məsələ ondan ibarətdir ki, çox qəribə belə bir məqalələr, işarələr gedir. Qərb mətbuatında da mən bunu görürəm. Sanki bu daxili çəkişmənin daha çox təzahürü olduğu görsənir. Və bu da İran daxili üçün də bu da o qədər də yaxşı bir şey deyil. Ya çünki rəisinin kifayət qədər hörməti var idi mühafizəkarlar arasında. Özü də məşəddəndir, yəni həm ruhani kimi də kifayət qədər nüfuzu var idi, tək prezident kimi yox. Onun tərəfdarları və yaxud da onun çevrəsi, onun şəbəkəsi, onun klanı, adını nə qoyursunuz qoyun, onları əmin olsalar ki, bu daxili çəkişmələr nəticəsində də onlar da əks həmlələr eləyə bilər qarşı tərəfə. Problem budur ki, İranda uzun illərdir ki, bir neçə partiyalar, müxtəlif partiyalar fəaliyyət göstərsə də, amma əslində iki partiyalar. Mühafizəkarlar və islahçılar. Mühafizəkarlarla islahçılar arasında daimi münaqişə var. Bu da söhbət ideoloji münaqişə deyil. Yəni, İranın dövlət siyasəti ilə bağlı deyil. Addımları ilə bağlıdır. Yəni, aşağı-yuxarı, mən həmişə demişəm də, dünyəvi dövlət olsa belə İran, onun qonşulara münasibətində ciddi dəyişikliklərə səbəb olacağını da belə inanmıram. Çünki o şovinizm, o imperialist düşüncə tərzi bütün siyasi cərəyanların içinə hopub. Sadəcə hətta bəzən dindən də istifadə olunur bunun üçün. Dinin elə şiə şəbəkəsinin yayılmasında da dinin gətirdiyi üstünlüklərdən necə deyərlər istifadə elədilər. Ona görə də mənə elə gəlir ki, bu məsələlər belə sakit ötüşməyəcək. Çünki seçki dönəmidir İranda, 50 gün müddətində seçki olacaq. Hələlik islahatçıların namizədinin olub-olmayacağı məlum deyil. Hələ elan olunmayıb. Bilirsiniz ki, bundan öncəki seçkilərdə də boykot eləmişdilər. Və İran tarixinin ən aşağı göstəricisi oldu seçkilərə gələnlər. 30%-dən biraz yuxarı oldu ki, bu biabırçı bir rəqəm idi İran üçün. Həmişə 70-80% olan bir göstərici. Bu nəyi göstərir? İnsanlar boykot elədilər. İnsanlar dəyişim istəyirlər. İnsanlar fərqli bir siyasət istəyirlər. İndi yenə bu məsələ mühafizəkarlarla, belə deyək, islahçılar qanadı arasında mübarizənin əsas leitmotivi olacaq bu seçkilərdə. Əgər islahçılar namizəd çıxarsalar, o nə deyəcək? Deyəcəklər ki, belə dövlət olar, təhlükəsizlik xidməti ara baxırdı, necə ola bilər ki, İran prezidentinin helikopteri qəzaya uğrayır, amma onun GPS siqnalı belə yoxdur ki, gedib vaxtında tapasan. Necə olur ki, Türkiyə gəlir, kömək eləyir, başqaları kömək eləyir, amma bizim özümüzün gücümüz çatmır yerini təsbit eləməyə. Necə ola bilər ki, görüşə Rusiya istehsalı helikopterlə gəlib, amma qaydanda Amerika istehsalı helikopterlə minib. Niyə, kim buna qərar verib? Təhlükəsizlik xidməti və protokol xidməti nədən bu qərarları alıb? Burada gəlin, biraz açıqlama verin. Deməli, görüşə gələndə Rusiya istehsalı helikopterlə gəlib, gedəndə Amerika istehsalı. Bəli,
Niyə elə olub görən? Bu indi bax bu İran Telegram kanallarında da ən azından ingilis dilli kanallarda mən görürəm. Təbii ki fars dilini bilmədiyimə görə. Orada bu çox ciddi bir dəqiqə müzakirə olunur. Ki yaxşı, protokol xidməti hara baxırdı? Niyə bu qərar verildi? Gələndə əgər özdə Rus istehsalı, Sovet istehsalı helikopterlər daha təzədir. Amerika istehsalı ili daha təzədir, daha müasirdir. Hətta suallar çıxır ki indi bilirsiniz də, İran Çin vasitəsilə sanksiyalardan çox rahatlıqla yan keçir. 60% neftini İran Çinə satır, ucuz satır, bəli. Və Çində pulun tamamını pul şəklində verir, daha doğrusu, dəyərin tamamını pul şəklində verir. Yarısını valyuta ilə verir, yarısını mallarla verir. İndi sual çıxır ki, Çinin də doğrudan da müasir helikopterləri var. Heç də Amerikadan geri qalmır yeri gəlmişkən son modelləri. Ki, nə oldu ki, bir 3 milyon, 5 milyon pul yox idi mi ki, yeni bir helikopter alsın, prezidentin şəxsi istifadəsinə verilsin? Bu olmayıbsa, niyə olmayıb? Kim buna mani olub? Bu suallar İran daxili siyasətinin mənə elə gəlir ki, əsas suallarından biri olub. Bir məlumat da mən gördüm, deyilənə görə indi bu təsdiq olunmur hələlik. Azərbaycan tərəfi təyyarə ilə gəlməyə də təklif eləyib. Ki, ya Füzuli limanına, ya Zəngilan hava limanı, çox rahat Lukaşenko da getmişdi də bu yapanlarda. Bəli. Rahatlıqla gələ bilərdi, təyyarə daha rahatdır. Gələrdi orada avtomobillərlə də gələ bilərdi. Buna da İran tərəfinin protokol xidməti imtina eləyib. Niyə imtina eləyib? Yaxşı, 5 saat helikopterlə uçmaq mı yaxşıdır, yoxsa təyyarə ilə 1 saat uçub, oradan avtomobillə yarım saatdan sonra açılış törəninə gəlmək mi yaxşıdır? Yaxşı, tutalım, hava pis idi. Yəni, bizim hamımızın telefonumuz var, adi telefonda belə hava məlumatını biz bir həftəlik bilirik. Bəli. Və dəqiqə və dəqiqə bilirik, hətta gün və gün bilirik. Yaxşı, bunların havanın körlanması ilə bağlı məlumat olmayıb mı? Olubsa, niyə qərar veriblər uçmağa? Elə avtomobillə Təbrizə 3 saatlıq yoldur həmin bölgədən. Elə avtomobillə gələrdilər. Yəni, bu suallar nə qədər ki, məsələn, dünya mətbuatında varsa, bir o qədər də İranın ictimai sektorunda var, ictimai rəyində var. Və mən sizə deyim ki, çox asan da olmayacaq İranda mühafizəkarlar üçün bu suallara cavab tapmaq. Əgər məlum olsa ki, bu daxili çəkişmələrin, daxili siyasi münaqişənin nəticəsidir, inandırım sizi İranda aləm bir-birinə dəyəcək. Çox qarışacaq İran. Deməli, Putin də belə bir açıqlama verib ki, faciənin əsl səbəbinin araşdırılmasında ekspert dəstəyi göstərməyə hazırıq. Sizcə Putin hadisənin əsl səbəbini deyərkən nəyi nəzərdə tutur, nəyə işarə eləyir? Putin üçün maraqlıdır yeni bir cəbhənin açılması. İranda. İranla Qərbin yeni bir cəbhənin açılmasında Rusiyanın birbaşa həyati maraqları var hətta. Bəli. Ona görə də istənilən halda, belə deyək də, biraz odun içində biraz, alovun içində biraz odun da tullayır ki, biraz daha da alışsın söhbət, bir söz söhbətlər yayılsın ki, deməli burada əsl səbəblər, nəsə başqa ola bilər, hava şəraiti deyilmi, bu Amerika vertolyotu dursa, bəlkə Amerikanların hansısa təsir mexanizmləri olub və yaxud da Azərbaycanı bəlkə də hədəfə gətirmək istəyir Putin. Mən həmişə demişəm, Zahar bəy, sizin verilişlərdə də demişəm, Rusiya ilə Azərbaycanın vizual olaraq çox yaxşı və ideala yaxın münasibətləri var, görünən odur. Bəli. Yəni, ritorik olaraq çox xoş münasibətdir. Amma Rusiya bildirməsə də, Azərbaycanla Türkiyənin son 4 ildə bölgədə etdikləri Rusiya üçün, mən bilim, 200 illik qazandılarının üstündən xətt çəkmək kimi bir şey. Siz elə bilirsiniz, Azərbaycana belə çox ürək yanırlar, ya ürəklə yanaşırlar. Xeyr, sadəcə Azərbaycanla Türkiyənin atdığı adımlar Rusiyanı bölgədə o qədər pis vəziyyətdə qoydu və zəiflətdi ki, cavab tədbirləri belə görə bilmədi. Ona görə də Azərbaycana qarşı mən əminəm ki, Rusiyanın elitasında kifayət qədər ciddi suallar, iradlar, hətta qəzəb var. Bəlkə də Azərbaycanı da hədəfə gətirmək istəkləri var bu məsələdə. Çünki uçub hardan, Azərbaycanla görüşdən, harda hadisə baş verib, Azərbaycanın dövlət sərhətinə yaxın bir ərazidə, bir neçə 150-200 kilometr bir məsafədə. Yəni, Putinin bu açıqlamasının iki səbəbi ola bilər. Bir, İran-Qərb qarşı durması artsın, yeni bir cəhbə açılsın. Xatırlayın, İranla İsrail arasında raket zərbələri olanda, son həftələr bir ay bundan qabaq, Rus mətbuatı toy bayram eləyir. Hər gün bundan bağlı canlı yayımlar, efirlərimiz, Ukrayna az qala yaddan çıxmışdı. Ki, bax, dünya müharibəsi başlayır, İran İsraili vuracaq, İsrail Amerika, İranı vuracaq, Amerika işin içinə qarışacaq və buna niyə sevinirdilər? Sevinirdilər həm də ona görə ki, Amerikanın Ukraynaya dəstəyi azalacaq,
Ümumiyyətlə, bu Ukrayna müharibəsi zaten açığın deyək ki, qəza hadisələrindən sonra, oktyabrın 7-sindən sonra kifayət qədər dünyanın gündəmində aşağı yerlərə düşdü. Və Rusiya da bunu istəyirdi, buna çalışırdı və buna görə Putinin bu açıqlamasını belə oxumaq lazımdır. Bir də ikinci, dediyim kimi, Azərbaycanın da bəlkə də hədəfə gətirmək fikirləri var gələcək. Deməli, bilirsiniz ki, bu günləri vida mərasimi keçirilirdi Tehranda və burada iştirak edənlər arasında Ermənistanın baş naziri Paşinyan da var idi. İranın ali dini rəhbəri Ayətullah Xameneyi Tehranda Ermənistan baş naziri Nikol Paşinyanı qəbul edib. Xameneyi mərhum prezidentimizin Ermənistan sərhəd problemləri ilə bağlı ciddi həssaslığı var idi. Mən sizi əmin edirəm ki, İranın yeni rəhbərliyi də Ermənistan sərhəd problemləri ilə bağlı həssaslığı davam etdirəcək. Ermənistan və İran münasibətlərinin böyük əleyhdarları var. Buna görə də biz bu münasibətlərin daha da inkişaf etdirilməsi üçün diqqətli olmalıyıq. İran Ermənistanın ərazi bütövlüyü, suverenliyi və təhlükəsizliyinin dəstəyini davam etdirəcək deyib. Bu fikirlərə münasibətiniz necədir? Yenilik deyil, açıq. Hətta 90-cı illərdən bəri yenilik deyil. İranın Ermənistana etdiyi kömək, dəstək və yardım heç də Rusiyanın Ermənistana etdiyi dəstək və köməkdən az deyil. Bəlkə də həcm olaraq azdır, amma əhəmiyyət olaraq az deyil. Çünki elə məsələlər var idi ki, İranın dəstəyi olmasaydı, Ermənistan çoxdan boğulardı. İstəyir qaz məsələsi olsun, enerji daşıyıcıları olsun, yol məsələsi olsun. Hətta Qarabağın işğal altında olan dövrlər İran üçün bir qızıl dövr idi, açığı. Bu haqda biz az danışırlar bizdə və bəlkə də çox xoşlamırlar bu haqda danışmaq. Amma 26-27 illik bu işğal dövründə o biz kadrlar görürük, Zahir bəy, indi işğal altında olan bölgələrimiz. Sanki Xerasimadır da, darmadağın olur. Bəli. Tək ermənilərim eləyib onu. Elə İran eləmişdir, bəli. Onların nə var idi, söktülər, apardılar, satdılar İranı. İstəyir daşı, torpağı, nə bilimi, metal qapılar, dəmir qapılar, dam örtükləri. Yəni, bunların hamısı kifayət qədər ciddi şəkildə təsir eləmişdir. Əlbəttə, Natiq bəy, başa düşdüm. Yəni, deyirsiniz ki, aydındır da fikirləri ilə hər zaman belə olub, belə davranır. Orada bir cümlə məni həmişə fikrimi, yəni sual daha doğrusu fikrimi qurcalayır. Yəni, Azərbaycan da zaten Ermənistan sərhədlərini tanıyıb da. Ərazi bütövlüyünü tanıyıb. Prezident də bunu elan eləyib. İndi delimitasiya prosesi gedir, demarkasiya prosesi gedir. Yəni, siz nəyə işarə edirsiniz? Mənim üçün bir şey maraqlıdır və sizi bir siyasətçi kimi sizdən soruşmaq istəyirəm. O şəkili göstərin də, mən o barədə sual verəcəm. Bax, bu Xameneyi İranın ali dini rəhbəridir, yəni bir növ prezidentidir də deyək. Dövlət başçısı. Dövlət başçısıdır. Bax, bu necə olur ki, hətta Türkiyənin başçısı, Rusiyanın başçısı da gedəndə, orada artıq başqa dövlətin bayrağı qoyulmur və Xameneyi başda oturur, onlar qırağda oturur. Bu nə protokoldur? Niyə bunu başqa dövlətlər bunu qəbul edir? Başqa dövlətlərin niyə qəbul etdiyini söyləmək çətindir. Çünki İranla münasibətlərdə hərənin öz maraqları var. İranın da simvolizmə önəm verdiyini bilirlər. Yəni, bu simvolizm İranın, belə deyək də, tarixinin bir hekayəsidir. Hansısa bir simvollarla danışmaq, haradasa hansısa hərəkət etmək və İranla və ali dini liderinə kim görüşürsə, öz maraqları çərçivəsində görüşür də, düzdür mü? Ya İrandan nəsə istəyir və yaxud da İranın nəsə etməsinin qarşısını almaq istəyir. Ona görə də ali dini liderində belə deyək, rəsmi vəzifəsi olmadığına görə, rəsmi vəzifəsi yoxdur açıq onun. Onun vəzifəsi İslam inqilabının keşiyində durmaq, dövlətin, o türk dilində desək, bekasını qorumaqdır. Əslində, orada bir ciddi, belə deyək də, konstitusion səviyyədə olan səlahiyyətləri yoxdur, sadəcə ənənədir. Yeri gəlmişkən icazə versəz, bununla bağlı öz fikrimi deyim. Bu ənənə ilə bağlı. Çox qəribədir də, bax, SSR-i, yəni, Bolşeviklər inqilab elədilər, çarı yıxdılar. Dedilər ki, daha çar olmayacaq da, biz belə də, yeni bir quruluş qururuq, yeni sovet tipi, yəni, sovet insanı, ideologiya. Axırda baş katib, Sovet İttifaqı Komünist Partiyasının baş, çardan daha çox səlahiyyətləri olan şəxsə çevirir. Bəli. Hətta çar vaxtı 4 dəfə Duma seçkiləri oldu. Dumada çarı tənqid edirlər, karikaturalar yayırdılar. Hətta belə əməlli baş tənqid edirlər. Rasputinin çarın
həyat yoldaşı ilə, yəni çarın arvadı ilə bağlı şəkillərini belə karikaturalarını çəkirdilər. Yəni demokratik bir ortam var idi sanki Rusça. Hı. Amma birinci katib gəldi, doğradı, baltaladı, nə jurnalistika qaldı, nə demokratiya qaldı, nə seçki qaldı. Çardan da böyük səlahiyyətli bir şəxs oldu. Bəli. Eyni şey İranda da baş verdi, də açıq. Şahı göndərdilər. Şahı göndərdilər ki, daha şah olmayacaq, irsi keçməyəcək, atadan oğula keçməyəcək, buna bir abırçılıqdır, biz nə bilim, yeni qaydalar gətirəcəyik. Faktiki olaraq, ali dini lider şahdan da daha çox səlahiyyətli şəxsdir bu dəqiq. Bəli, düz deyirsiniz. Və indi də hakimiyyətin irsi ötürülməsi ilə bağlı söhbətlər gəzir. Hə də oğlu müştəbanın gəlməsi ilə bağlı. Yəni, nə deməkdir bu? Bu, bir siz nədən xəbər verir? Bolşevizm də, İran rejimi də çox oxşardılar. Biri ateist, biri dini olsa da çox oxşardılar. Yəni, özlərini, öz ideologiyalarına inanmamağından irəli gəlir. Özlərinə güvən və öz ideologiyalarına inam olsaydılar, bilsəydilər ki, xalq da bunu mənimsəyib. Buraxardılar da, deyəcəkdilər, bizim xəttimiz bu xətti. Kim istəyir seçilsin, kim istəyir qabağa geçsin, kim istəyir deputat olsun. Yox, olmaz. Yox, Natiq bəy, mən onu demək istəyirəm ki, bax, bir molla kimdir ki, gəlir dövlət xadimləri bunun qabağında oturur. Bax, mən bu çox düşünürüm. Real gücün qəbul olunmasıdır. Bilirlər ki, İranda real güc odur. Və onun real gücün qəbuludur əslində. Yəni, bunun başqa izahı. Çünki xarici səfərləri olmur. Məsələn, bu prinsipial olaraq xarici səfərlərə getmir uzun illərdir. Və xarici səfərlərdə olmadığına görə onunla üzbəüz xaricdə görüşmək mümkün deyil. Tehrana gələndə və yaxud da İrana gələndə görüşmək istəyəndə də İran tərəfi də belə şərtlər irəli sürür. Belə şərtlər irəli sürür. Onunla da görüşmək istəyənlər ya nəsə güzəşt istəyirlər, ya da nəsə hansısa problemin həllini istəyirlərdir. Bilirlər ki, iki dodağının arasındadır da, şahdan da güclüdür səlahiyyət olaraq, yenə deyirəm. Ona görə də daha onun bütün kaprizlərinə dözürlər. Yəni, bayraq, tək bayraq olur. Hətta bəzən, bilmirəm, bu şəkildə o görsənir yoxsa yox, bəzən özü daha hündürdə oturur o birisilər qonağına nisbətən. Deyəsən, burada ermənilərə hörmət eləyib eyni səviyyədə oturur. Hə, düz deyirsiniz, var elə. Bəzən, mən Putin də görmüşdüm, özü üstə oturmuşdu, Putin aşağı. Bəli, yəni bir çox ölkələrlə görüşəndə hətta bu jestləri də eləyir. Belə bir addımlar da atır. Niyə boykot eləmək olmaz bununla görüşü? Onda da İranla bağlı problemi həll etmək olmur da. Yenə deyirəm, şahlıq rejimidir də, adı dəyişdirilir. Adı dəyişdirilir. Başa düşürəm, eyni statusdadır da. Məsələn, Rusiya Federasiyasının prezidenti ilə Xameneyi eyni statusdadır da. Konstitusiyon yox, amma reallıqda hə. Məsələn, Putini bütün pis, yaxşı ölkə seçir də. İndi hə. Seçkilərin necə keçməsindən asılı olmayaraq. Hə. Cəmaat gedir, səs verir. Xameneyi kim seçib? Bəli. Heç kim. Onun, belə deyək də, seçicilər bir 87 nəfərdən ibarətdir, nədir, belə bir... Xubriqanlar şurası, şurası var, nə bilim, nəsə var. Onlar onları kim seçir? Onlar da əli dini lider seçir. Bəli. Onlar o namizədlərin arasından onları təyin edirlər. Yəni, çox absurddur, mənə gəlir ki, hər bir dövlət özünü hörmət eləməli, gedib molların qabağında aşağıda oturmamalıdır da, yəni. Yəni, demək istəyirəm, yəni maraqlar məsələsi vardır, o məşhur bir hekayə var. Portuqaliyalılar Yaponiya ilə ticarətdə 17-ci əsrdə önə çıxmışlar, 17-18-ci əsrdə. Yaponlar da çox konservativ cəmiyyət olub da həmişə. Xarici dövlətin nümayəndələrini öz ərazilərinə buraxmırdılar. Tokyonun yaxınlığında balaca bir ada var idi. Gəmi gəlirdi ora, deyirlər ki, siz murdarsınız da, sizin ayağınız müqəddəs Yapon torpağına dəyməsin. Gəmi orada dayanırdı, yüklərini boşaldırdı Portuqallar. Yaponlardan da ucuz və keyfiyyətli malları alırdılar, aparırdılar. Hollandiyalılar görürlər ki, Portuqaliya çox qabağa çıxıb. İmperatora məktub yazırlar, hədiyyə göndərirlər. O qədər bezdirirlər ki, axırda imperator deyir ki, yaxşı, siz də gətirin mallarınız, amma bir şərtim var. Mənim bütün əskərlərim sağda, solda dayanacaq həmin adada. Bütün gəmi ekipajı oradan keçəndə onların arxasına təpik vuracaqlar, üzlərinə də tüpüləcəklər. Bu fikirləşir ki, bunlar imtina eləyəcək də, buna kim razı olar? Hollandiyanın şahına o vaxt bu xəbər çatanda deyir elə bu, gedək, nə problem var. Göndərir ekspedisiyanı, ticarətdir də, gedirlər, onlar da biri təpih vurur, biri üzünə tüpürür, amma Hollandiya Portuqaliyanın əlindən Yaponiya ticarətini alır. Dünya budur. 17-ci əsrdə də bu idi, indi də budur. Yəni, kimisə özünə tüpürmək, kimisə də arxasından təpih vurub işini həll eləyən dünyadır da bu. Bu dünya.
Çox sağ olun, Natiq bəy. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun. Belə əziz dostlar, dəyərli izləyicilər, daha bir buraxılışımızın sonuna gəldik. Hamınızdan xahişim yenə də yayımı yeni qatılanlar bəyənsin, paylaşsın və aşağıda rəy bölümündə fikirlərinizi yazın. Sağ olun, qalın. Zaur Qəriboğlu ilə siyasi reaksiya.